الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، رياض الصالحين كتاب المراقبة bölümü 62. حديثin şerhi. Ve sonra Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: İza sa'alte fes'alillah. İstediğin zaman Allah'tan iste. Ey la ta'temid ala ahadin mahluk. Yani hiç kese, mahlukdan olan hiç kese itimat etme. İza sa'alte fes'alillah. İstediğin zaman Allah'tan iste. Mesela insanun fakirun leysa indehu mal. Misal olarak bir insan kasıptır, onun malı yoktur. Yes'elullaha yakul, Allah'tan isteyerek deyir ki: Allahumma rzuqni, Allahum mene ruzi ver. Allahumme heyyi'li rizqa, Allahum benim ruzimi asanlaştır. Ye'tihi feyetihi rizqu min haythu la yahtasib, ve onun güman etmediği yerden ona ruzu gelecektir. Lakin lev se'alen nas fe rubbema yu'tunehu ev yemne'une. Lakin insanlardan isteyerse, ola bilsin insanlar ona verer, ola bilsin de ona vermezler. Ve lihâde câ'e fil hadîf. Ve buna göre hadiste de gelmiştir ki: Le'en yâhuda ahadukum hablehu feyehtatib ala zahrihi khayrun lehu min en ye'tiye raculen fe'a'tahu ev mena'a. Sizden birinin kendini götürerek belinde odun taşıması, yani onu odun taşıyarak satması ona daha hayırlıdır. Bir kiminsə yanına gələrək ondan istəməsindən ona ya verər və yaxud da verməz. Fəkədəli ki, əntə, həmçinin sən də İzə səəltə fəsəlillə, istədiyin zaman Allahdan istə. Qul Allahumma rzuqni, de ki: Allahum mənə ruzi ver. Allahumma ağnini bifadlika ammən sivak, Allahım öz lütfünlə məni sən özündən başqasına möhtac etmə. Və mə əşbəhə zəlikə minəl kəlimət illəti təttəcü biyə ilə Allah, və bundan başqa Allaha yönələn sözləri istifadə edir. Və qovluhu, və həmçinin hədisdə keçən İdəstəən təfəstəin billə, kömək istədiyin zaman Allahdan istə. Əl-istiənətu taləbul avn, istiənə Allahdan kömək yardım istəməkdir. Fələ tatlubul avnə min eyyi insani illə li darurətil qusva. Yəni bir insandan başqasından yalnız zəruri bir ehtiyac olduğun zaman istə. Və mə əzəlikə idə durirtə iləl istiənəti bi məxluq fəcəl dəlikə vəsilə. Hətta bir insandan bir şey istədiyin zaman onu bir vasitə et. Yəni ona etimad etmək üçün onu bir dayaq tutma. İc'al ruknal asilə huvallahu azza və cəl. Əsas yönəldiyin dayağı Allah Taala et. İzə səəltə fəsəlillah. İstədiyin zaman Allahdan istə və yardım istədiyin, kömək istədiyin zaman da Allahdan istə. Bu iki cümlə ona dəlildir ki, dəlil alə ənəhu min naqsit təvhid. Yəni insanın tövhidin naqisliyindəndir ki, ənəl insana yəsəlu qeyrəllah. İnsan Allahdan başqasından istəyir. Və lihədə tukrahul məsələtü li qeyrillah. Allahdan başqasından istəmək bəyənilmir. İstəyir çox olsun, istəyir az olsun. Lə təsəl illallah azzə və cəl. Yalnız Allahdan istə. Və lə təstəin illə billah. Yalnız kömək istədiyin zamanda Allahdan istə. Və Allahu subhanahu idə aradə avnəkə yəssərə ləkəl avn. Allah Teala sənə kömək istəyərsə, sənə o köməyi asanlaşdıracaqdır. Səvam kənə bi əsbəbi məlumə əv bi əsbəbi qeyri məlumə. Bəzən bəlli bir səbəblərindən də bəzən bəlli olmayan bir səbəblərinin. Qad yu'inakallahu bi səbəbin ghayra ma'lumin lak, və bəzən Allah Taala sənə bəlli olmayan səbəblə sənə yardım edir. Feyadfa anka min ash-sharri ma la taqata li ahadin bih. Və bəzən Allah Taala heç kəsin gücü çatmadığı bir şərri səndən sovuşdurur. Və qad yu'inukallahu ala yadi ahadin min al-xalq yusakhiruhu lak və yudallilu lak hatta yu'inak. Və bəzən Allah Taala kiminsə əli ilə bir kimsə sənə ram edərək sənə yardım edir. Və ləkin məzəlikə lə yəcüzü ləkə idə əanəkə Allah alə yədi əhəd. Və bununla yanaşı sənə caiz deyil ki, Allah Teala bir kimsənin əli ilə sənə yardım etdisə, sən əsas səbəbkarı, yəni o səbəbi göndərəni unudasan, yəni Allahı unudasan. Kəmə yəfəluhu bəzul cəhəlləcə ki, bəzi cahil insanlar belə edirlər. Birbaşa səbəbin özündən bağlanırlar, yəni Allaha etimadları zəif olur. Ləmmə həsələ onun zahir, bəzən kafir dövlətlər tərəfindən bir kömək gəldiyi zaman və mə alimu ənəl kəfərəhum əədəun ləhum, amma bilmirlər ki, kafirlər onların düşmənləridir qiyamət gününə qədər.
kömək etsələr də, kömək etməsələr də. Bəli, nafi'u'd-darru huvallah azza və cəl, zərər də, mənfəət də Allahdandır. Və hədə min təsxirihi. Və bəzən də ola bilər, hər hansı bir kafirin səbəbini Allah-u Teala yardım etsin və bu da Allah-u Teala'nın kimsənin, bir kimsənin möminlərə ram etməsidir. Necə ki, hədisdə də gəlmişdir ki, İnnallaha ləyüəyyüdü hədə dinə bir racul fəcir. Allah-u Teala bu dinə facir bir insanın əli ilə də yardım edir. Fəyəcibu aleynə ənlənənsə fəddallah, əllədi səxxərahum lənə və bizə vacibdir ki, Allah-u Teala'nın bizə bu ram etdiyi fəziləti unutmayaq. Və yəcibu aleynə ənnunəbbihəl əmmə və həmçinin bizə vacibdir ki, insanlara bildirək bunu. İlə səmiğnə əhədən yarkanu ileyhim və işləndə kimsə onlara meyl edir, onlara bağlanır. Və yəqul humulləzina nasaruna və onlar deyirlər ki, bizə yardım edən, 100% yardım edən filan kəslərdir. Və birinci və axırıncı da onlardır. Fəyəcib aleynə ənnubeyn ləhum və bizə vacibdir ki, onlara bəyan edək. Bu xələldir, tövhiddə olan bir xələldir. Bununla kifayətlənir. Allah təala iştifanlara əsləyin. Və sallallahu alə nəbiyyə Muhammed və alə əlihi və sahbihi və səlləm.